Almanya Qatar Maşinistləri Birliyi maaşlarının artırılması tələbi ilə ölkə boyu növbəti tətillərini keçiriblər. Ölkənin 16 əyalətində Qatar maşinistlərinin səhər saat 6-da işi buraxması ilə tətilə başlanıldığı elan edilib. Günorta saat 2-yə kimi davam edən dəmir yolçuların tətili ölkə boyu nəqliyyat sisteminin işini iflic edib. Nəticədə həm daxili, həm də xarici qatar reislərində gecikmələr olub. Bir çox reis isə təxirə salınıb. Sərnişinlər saatlarla qatar platformalarında gözləmək məcburiyyətində qalıblar. Almanya dəmir yollarından bildirilib ki, təxirə salınan qatar reislərinə olan biletlərin etibarlılıq müddəti bir gün daha uzadılıb. Dəmir yolçuların tətili ilə bağlı bəzi əyalətlərdə sərnişin daşımacılığı ilə məşğul olan şirkətlər sıxlığa görə xəttə əlavə avtobuslar çıxarmaq məcburiyyətində qalıblar. Almaniya Qatar Maşinistləri Birliyindən isə bildirilib ki, tətilləri 6 sentyabra kimi davam edəcək.